Alimlər iddia edirlər ki, hazırda dünyada qlobal iqlim dəyişikliyi müşahidə olunmaqdadır. Bununla bağlı bir çox tədbirlər görülməkdədir. Yaranmış mənfi fəsadların aradan qaldırılması üçün ölkələr yanacaq siyasətində dəyişikliklər etməyə hazırlaşırlar. Belə ki, ortaq qərara görə dünyadakı böhranların qarşısını almaq üçün qalıq yanacağından və ya digər adla ənənəvi enerji mənbələrindən alternativ və bərpa olunan enerjiyə keçid etmək düşünülür. Ekspertlərin fikrincə, bu planetin gələcəyi üçün həyata əhəmiyyət daşıyır və İqlim dəyişikliyinin getdikcə daha çox hiss olunan təsirləri ilə qlobal enerji mənzərəsini dəyişdirmək üçün təcili bir ehtiyac yaranıb. Bu təcili ehtiyaca cavab vermək üçün vacib bir yolda yaşıl enerjiyə keçiddir. Yaşıl hidrogen qalıq yanacaqlara alternativ olaraq istifadə edildikdə müxtəlif spesifik sektorları, nəqliyyat vasitələri və dəniz gəmiləri ilə təchizatda, eləcə də polad və dəmir istehsalı kimi sənaye proseslərində karbondan təmizlənmə potensialına malikdir. Dünyada hidrogenin çox hissəsi hazırda təbii qaz və ya kömürdən istifadə etməklə istehsal olunur. Bir neçə ölkədə yaşıl hidrogeni daha əlçatan və sərfəli etmək üçün səylər davam etdirilir. Məsələn, Yaponiya 2017-ci ildə yaşıl hidrogen strategiyasını ilk qəbul edənlərdən biri olub və əlaqədar texnologiyaların inkişafı üzərində işləyir. İqlim dəyişikliyinin getdikcə daha çox hiss olunan təsirləri ilə qlobal enerji mənzərəsini dəyişdirmək üçün təcili bir ehtiyac yaranmışdır. Yaşıl enerjiyə keçid bu təcili ehtiyaca cavab vermək üçün vacib bir yoldur. Həm elmi əsaslara, həm də qlobal səviyyədə atılan addımlara əsasən biz bunu söyləyə bilirik. Yaşıl enerji keçidinin elmi əsası qalıq yanacaqların istifadəsinin istixana qazı emissiyalarına və bunun da iqlim dəyişikliyinə səbəb olduğuna dair qəti elmi dəlillər əsaslanır. Qlobal səviyyədə Paris İqlim Sazişi, Kyoto Protokolu kimi beynəlxalq müqavilələr ölkələri emissiyalarını azaltmağa və təmiz, alternativ enerji mənbələrinə investisiya qoymağa təşviq edir. Bir çox ölkələr artıq bərpa olunan enerji hədəflərini müəyyənləşdirib və kömür kimi qalıq yanacaqlardan istifadəni mərhələli şəkildə azaltmaq üçün planlar hazırlayıblar. Beynəlxalq bərpa olunan enerji agentliyinin məlumatına görə 2022-ci ildə qlobal bərpa olunan enerji gücü 2001-ci ilə müqayisədə 9,6%, yəni təqribən 10% artmışdı. Azərbaycan Texniki Universitetinin Enerji Effektivliyi və Yaşıl Enerji Texnologiyaları kafedrasının müdürü Ramiz Kəlbiyev bildirib ki, dünya enerji istehlakının 90%-dən çoxu ənənəvi enerji mənbələrinin payına düşür. O qeyd edib ki, bərpa olunan enerji mənbələrinin istifadəsi isə yaxın tarixə təsadüf edir. Birləşmiş Millətlər Təşkilatı tərəfindən hər il təşkil edilən və COP kimi tanınan İqlim Dəyişikliyi Sammitinin 2024-cü ilin noyabr ayında Bakıda keçirilməsi isə Azərbaycanın iqlim dəyişikliyi ilə mübarizədə öz töhfəsini verməyə hazır olduğunu göstərir. Azərbaycan günəş enerjisinin infrastrukturunun genişləndirilməsi prosesində dövlət və özəl sektordan olan tərəfdaşlar, o cümlədən biznes təmsilçiləri və inkişaf bankları, bir sözlə COP29 çərçivəsində danışıqların mərkəzi olan maraqlı tərəflər ilə əməkdaşlıq edir. Ölkə günəş enerjisi üzrə quruda 3 gigavat həcmində qiymətləndirən iqtisadi potensiala, həmçinin dənizdə 157 gigavat təşkil edən texniki potensiala malikdir qeyd etdiyimiz kimi. Potensialın reallaşdırılması istiqamətində mühüm addımlar atılır. Aqva Power və Mastar kimi beynəlxalq investorlarla həyata keçirilən layihələr bunun bariz nümunəsidir. Ramiz Kəlbiyev əlavə edib ki, yaşlı enerjiyə keçidin ən önəmli müsbət cəhətlərindən biri qaza qənaət edilməsidir. O vurğulayıb ki, son zamanlarda təbii qazın qiyməti çox bahalaşıb və sabit qalmır. Xatırladaq ki, qazın qiyməti hər 1000 kub metr üçün 2000 Amerika Birləşmiş Ştatları dollarından çoxdur. Rəsmilərin məlumatına görə, Xızı Abşeron külək elektrik stansiyasının quraşdırılması nəticəsində 220 milyon kub metr qaza qənaət ediləcəkdir. IPCC-nin son hesabatında deyilir ki, temperatur artımını 1,5 dərəcə Selsidən aşağı saxlamaq üçün dünyada qalıq yanacaq istifadəsi əhəmiyyətli dərəcədə azalmalıdır. Bunun üçün isə 2030-cu ilə qədər keçid texnologiyalarına 35 trilyon dollardan çox investisiya tələb olunur. Ölkələr daxili yanma mühərrikini mərhələli şəkildə ləğv etmək və istixana qazı emissiyalarını azaltmaq üçün getdikcə daha çox hədəflər təqdim edirlər. Elektrikli avtomobillərin potensialını tam reallaşdırmaq üçün getməli çox uzun bir yol var. Qlobal miqyasda istifadəyə verilmiş bir neçə milyon etibarlı şarj cihazı var. Bəzi hesablamalara görə indidən 2040-cı ilə qədər 450 milyona qədər şarj cihazının yerləşdirilməsinə ehtiyac var. Nuray Qədirli, APTV.